Salam dəyərli dostlar. Bu günləri sizinlə əfsanəvi e, Bermuda üçuzağı barədə danışacam. Demək, Bermuda üçuzağı Florida əyalətində yerləşən məşhur Miami şəhərinin, Porto Rikonun, Puerto Saan Jose şəhərinin və Bermuda adaları birləşdirən üçuzağın olduğu ərazidir. Adanın məşhurluğu Və onun haqqında bu qədər əfsanələrin dolaşması orada çoxsaylı gəmi qəzalarının və təyyarə qəzalarının olması ilə ağalandırılır. Demək, ki, adanın haqqında əfsanələrin dolaşması daha əvvəlki dövrə gedir çıxır. Bildiyiniz kimi, Xristof Kolumb Amerika səyahətləri edəndə hər dəfə gəmi heyəti Avropaya qayıdanda həmin ərazidə dənizdə böyük dəhəng ərazilərlə döyüşdikləri və qənimətlərin bu döyüşlərin nəticəsində alındıqları barədə əfsanələr uydurmağa başlamışdılar. Bilincə birmu əfsanəsi yaranmağa başlamışdı. Həmin dövrün qeydlərində göydən odlu oyağımı od barəsində məlumatlar var, amma indiki dövrdə onu soha saldığını sübut etmək olur. Məsələn, ərazi çox seismik aktiv zon olduğuna görə çoxlu vulkanlar püskürdüyünə görə, vulkan püskürərkən əraziyə vulkan bombaları və halovlu maddələr töklə bilərdi, hansı ki, bu da çox adi bir təbiət hadisəsidir. Nəzərə alsaq ki, ərazi sakit okean seismik zonasında yerləşir və burada aktiv vulkanlara sahib bir idarə çoxdur. Bu hadisələr tez-tez baş verir onda deyilən ə, hadisənin çox da möcüzəvi olmadığını başa düşmək olar. Ərazinə 10 neçə dəfə heç bir dədə almamış və texniki cəhətdən ərzaqla və texniki təminat cəhətdən tam yüklənmiş şəkildə boş gəmlərin tapılması ərazı haqqında fərziyyələrin və əfsanələrin çoxalmasına səbəb oldu. Halbuki bunu da çox sadə yolla sübut eləmək, isbat eləmək olar, fərz etmək olar daha doğrusu ki, deyək ki, 12 güclü bir qasırğ olur, gəmi heyəti ə, gəminin batacağını əminlə üzərə səyahət edirlər. Amasonda kasırğanın sonunda gəmi sağlam qalır və heyət heyət zədur e, bu hava şərbi hava qüvvələrinə məxsus təyyarə qrupunun ekipajının e, həmin ərazidə demək təyyarə qəza hiss etməsini də ərazı haqqında riyfləri artıq bu zamanında. Amasonradan onun da hər hansı bir həqiqəti ortaya çıxdı ki, məsələn, komandanlıqla əlaqə saxlayaraq idarətə tezliyini dəyişdirməsinin vacib olduğunu və Navagasan üsüz zamanı dəyişdiriləcəyini əlbəttə ki, sədə komandanlıq icazə vermiş və nəticədə heyət okyanuslarına qərq olur. Və bu hadisənin özü də orada olan texniki qəzağın, təyyarə qəzasının heç də hansısa xüsusi militik bir hadisələrlə bağlı olmadığını, tam olaraq texniki ə, qəza olduğunu göstərir. Verümüt üsüz zamanın olduğu ərazidə baş verən texniki qəzalara və hadisələr hansının Elmi cəhətdən əsaslandırılması mümkündür. Bu da onu göstərir ki, bir az əfsanələşdirilmiş hardasa rəvayətə çevrilmiş bir hadisədir. 1918-ci ildə Cyclops gəmisi həmin ərazidə qəza uğrar. Uzun müddət həmin gəmi barədə çoxlu rəvayətlər toplaşır, çoxlu efsanələr yaranır. Halbuki 1918-ci ildə müharibələr düzü, çoxlu münaqişələr, müharibələr olur. Ola bilərdi ki, hərbi gəmlərin sualtı qayıqlar vasitəsilə vurulması mümkün idi. Ona görə də bu da bu hadisəni də iflərlə əlaqələndirmək e, təbiq olaraq doğru deyil. Lawrence Kushner adlı bir alim məşhur bir kitab yazıb bu barədə. Həmin kitabda New York-da baş verən cəlin və təyyarə nəqliyyatın qəzaları xərfəs çıxarılır. Həmin xərfəyə baxanda görünür ki, Bermuda üçbucağının olduğu ərazidə heç də sıx qəzalar olmub. Tarixi dövr ərzində. Bu da onu göstərir ki, orada olan qəzalar adi sıradan bir qəzalardır və daha çox insanlar tərəfindən mifləşdirilir.